بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسّر ولا تعسر سهّل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقه قولي اللهم افتح لي فيه أبواب فضلك وأنزل علي فيه بركاتك ووفقني فيه لموجبات مرضاتك وأسكنني فيه بحبوحات جناتك يا مجيب دعوة المسترين آمين يا رب العالمين Allahın salamı olsun siz aziz, dəyərli, möhtərəm bizi izləyən hər kəsə. Rəbbimizə bir daha sonsuz həmdələr, sənəalar olsun ki bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının yeni bir günündə boynumuza minnət qoyaraq, ömürdə möhlət verərək bu gün sizinlə qarşılaşmağı, ilahi çalamları paylaşmağı Vərsəçə ilə günün duasını sizinlə bölüşməyi bizə lütf etmiş. Biz bunun üçün Rəbbimizə nə qədər həmdilər, sənalar, dualar, təşəkkürlər etsək azdır. Çünki dünən bizimlə bir arada olub, amma bu gün bizimlə bir olmayan dostlarımız, doğmalarımız, yaxınlarımız və ya tanıdıqlarımız kimlərsə var. Ona görə Hər gün bizim üçün fürsətdir, hər yeni bir gün bizim üçün qənimətdir. Xəta nöqsanlarımızı bağışlatmaq üçün, yeni, gözəl, savablı əməllərlə məşğul olmaq üçün odur ki, bu gün artıq mübarək Ramazan ayının 21-ci günün duasının izahına gəlib çıxmışıq. İlk öncə duanın qısaca hərfi tərcüməsinə və sonra müxtəsər izah və bəyanına keçid alacağıq. Günün duasında Allahdan istəyirik: "Allahum meftəh li fihi abwab fəzlik. Ey mənim Allahım, bu gün öz ehsan və kərəm qapılarını mənim üzümə aç." وأنزل علي فيه بركاتك أي مَن اللهم öz bərəkətini mənə nazil et və fiqni fihi limujibati mərzatək أي مَن اللهم belə bir gündə sənin razı olduğun əməlləri yerinə yetirməyi mənə müvəffəq et və asqinni fihi buhbu hati jannatik أي مَن اللهم Məni öz cənnətinin ən gözəl yerində yerləşdir. Ya mucibata'atil mustarrin. Ey, çaresiz qalan insanların duasını qəbul edən Allah. Amin, Yarab bəl aləmin. Baxsaq, əziz tamaşaçılarımız, keçən günün dualarında olduğu kimi, bu günün duasında da biz Allahdan burada 4 dua istədik. İlk öncə bu gün Ehsan və Kəram qapılarının üzümüzə açmasını, ikinci bərəkətinin bizə nazil olmasını və üçüncü razı qaldığı əməlləri yerinə yetirmək, 4 cənnətin ən gözəl yerlərində, guşələrində bizi yerləşdirməsini Allahdan istədik. Biz hər birinə amin deyirik və ilk cümlənin üzərindəki Allahım bu gün öz ehsan və kərəm qapılarını mənim üzümə aç, söylədikdə məsələ oruculuğun fəlsəfəsindən, mahiyyətindən biri də budur ki, hətta peyğəmbərimizdən soruşanda ki, Allah Taala niyə Ramazan ayında oruc olmağı vacib edib? Həzrət cavabında buyurur ki, Allah istəyir o varlıya, imkanlıya o zəncinə acıların nə çəkdiyini yaşada. Bizim elimizdə bir zərb-i məsəl var. Deyəllər ki, toxun acdan nə xəbəri? Yəni tox insan acdan o qədər xəbərdar olmaz. Amma İslam dini bu məsələdə o qədər həssasdır ki, peyğəmbərimiz buyurur: Ər bir nəfər özü tox yatarkən onun qonşusu ac olarsa, o müsəlman deyil. Bu məsələ çox mühümdür. Yəni bizi vadar edir, əslində biz qonşularımızla maraqlanaq, çevrəmizdə olanlarla maraqlanaq və günün duasında da ilahi bu gün öz ehsan və kərəm qapılarını mənim üzümə aç deyə Allahummaftəfihi əvab fəzllik diyərək Allahdan istəyirik. Allahım, öz ehsan və kərəm qapılarını mənim üzümə aç. Məhz elə buradan o zəngin, imkanlı insanların yoxsul və az təminatlı ailələrə əl tutmasını, yardım etməsi üçün bir təşviqdir. Və buradan məlum olur ki, Allah Taala kimisini zənginliyi ilə, yəni kimisinə verib, çoxluğu ilə, kimisini fəqrliyi ilə, yəni verməyib, yoxluğu ilə imtahan edir. Yəni imkanlının o zənginin imtahanı onun səxavəti ilə verib-verməməsi ilə, fəqrin, yoxsul kimsəsinisə həmin o düşdüy durumda səbr edib səbir edib etməməsi ilə imtahan olunur. Və Burada da biz ki Allahdan istəyirik ki ehsan və kərəm qapılarını mənim üzümə aç. Unutmayaq. Allah verdiyindən versək qalar. Yəni yazılar namı əməllə sənin üçün qalar. Əgər verməsək özüyə qalar. Yəni ölüb gedərsən, verməmsən, heç sənin özünə də qalmadı. Hətta tarixdə yazılar Bir nəfər səhabə dünyasını dəyişmişdi və onun heç bir varisi olmadığından, o dünyasını dəyişəndən sonra peyğəmbər onun əmlakını özündən sonra qoyduğu mülkü ehtiyaclı olanlar, yetmə, yoxsul, fəqrə, miskirə və şəhid ailələrinə İslam ordusunda vuruşub cihad edib şəhid olanlara verdikdən sonra kənarlaşanda arxadan bir nəfər bir xurma taparaq yara sol Allah. Bir xurma qalmış. Həzrət həmin xurmanı götürərək buyurur ki, bu dünyasını dəyişəndən sonra haqqında verdiyimiz ehsan qəbul. Amma sağlamında sağ içər bu verdiyi bir xurma, yənəcər bu xurmanı verərdəsə bunun savabı daha çox olardı. Yəni peyğəmbərimiz Əslində insanlara buradan bir mesaj ötürür. Bir mesaj verir ki, Allah verdiyi əlüzdə olarkən onun sağ içəg verməlisiz. Yəni bəzən insanlar sağ içən ikan... bunu bizi tarixi hadisələr, hal şahidlər olmuşuq. Yəni nə qədər insanlar xərcləməyib, yığıb-yığıb xüsusi ilə pulun dəyişmə zamanında elə bir yerdə pulların gizlədib və pul dəyişib, amma vaxtında çatdırıb bank vasitəsi ilə onu əvəzleyə bilmədiyinə görə illərlə qıyıb ürəyi gəlib xərcləmədiyi pul nəticədə yararsız vəziyyətə düşüb. Ona görə burada biz Allahdan istəyirik, Allahummaftah li fihi abwa fazlik. Ey mənim Allahım, belə bir gündə ehsan və kərəm qapılarını mənim üzümə aç. Yəni mənə verdiyindən mən də verə bilim, mənə verdiyindən mən də başqalarına köməkliy edə bilim. Və ikinci hissəsində buyurur va anləyə fihi barakatik. Ey mənim Allahım, belə bir gündə öz bərəkətini mənə nazil et. Baxın əzizlər, bərəkət görkəmcə az mahiyyətcə çox olan bir şeyə deyərlər. Məsələn, günümüzün ən böyük belə deyidə azınacaqlı məsələlərindən insanlar deyir, əldə eləyirəm, amma hara gedir bilmirəm. Əgər insan halalın haramın fərqinə varmazsa, nəticədə o bərəkət ordan götürlər və bərəkət götürüldükdə gəlir bəlli olar, amma gediş Hara gedir, necə gedir, bəlli olmaz. Bərəkət görkəmcə az, mahiyyətcə çox olan bir şeyə deyirlər. Ona görə ömrün də bərəkəti əhəmilidir, malın da bərəkəti əhəmilidir. Məsələn, bəzən görürsən, biri 90 il ömrülür, amma 90 ildə bir yadda qalan bir iş olmur. Amma biri görürsən, ömründə bir 18 il ömrülür, baxsaq Məsələn, xanım Zəhra salamullah əleyhə 18 il ömrülib, amma tarixdə nələr qoymuş. Məsum imamlar İmam Məhəmməd təqə əleyhissalam 25 yaşında. Və ya günümüzdə baxsaq insanların həyatına, yəni həyatda uzun uzadı ömür yaşamaq önəm kəsb etmir. Yaşadığımız ömrü necə yaşamaq önəm kəsbidir. Yəni onun keyfiyyətli və ya keyfiyyətsiz olması daha əhəmilidir. O səbəbdən yaşamaq olsa bütün canlılar yaşayır. Amma yaşamağı keyfiyyətli yaşamaq önəmsənlir deyə çalışaq və Allahın bizə verdiyi bu ömrü də bərəkətli keçirdək. Bərəkətli ömür faydalı ömür. Allah dediyi kimi yaşamaq, Quran dediyi kimi məsumların həyatı bizə örnəkdir deyə o şəkildə, o qaydada ömrü başa vurmaq, ömrün bərəkətli olması anlamına gəlir. Wa anzil alayya fihi barakatik. Ey mənim Allahım, belə bir ayda, belə bir gündə öz bərəkətini mənə nazil etdiyə istəyirik. Və Növbəti 3-cü duamızda: "Vəfəqni fihi li-mujibati marzatik." Ey mənim Allahım, məni belə bir gündə sənin razılığın olan əməlləri etməyə, yerinə yetirməyə müvəffəq et. Yəni Allahın razı qaldığı işləri görmək, insanlara əl tutmaq, yardımlaşma və onların ehtiyaclarında ona maddi mənəvi dəstəyini göstərilməsi bütün Allahın razı qaldığı işləri biz Allahdan istəyirik. Və askinni fihi bi buhaticennatik ya mujibata'atil mustarrin ey çarəsizlərin duasını qəbul edən Allah məni öz cənnətinin ən gözəl yerində məs'ruflaşdır. Yəni insan nə zaman Allahın cənnətində məs'yunlaşa bilər? O zaman ki, Allahın ondan istədiyi şəkildə əməlləri icra edərsə. Əsl həqiqətdə biz dərindən düşünsək, məsələn, bir həkimə gedirsən, həkim sənə bir resept yazır. Müəyyən dərmanın flan vaxtda, flan saatda biz necə ona həssas yanaşırıq. Yəni laqeyd insanlar içində ola bilər. Amma əksər insanlar onun sözünə daha çox baxır. Misal olaraq 50 ildir məsələn eşidir ki, şarab içmək olmaz, misal olaraq ziyandır. Görürsən yenə də içir. Amma həkimə getdikdə Bir müəyyən fəsaddarın ortaya üzə çıxdığında bu səni ölmə aparar deyə və yaxud da içmək olmaz həmin gündən başlayır. Və yaxud da dərmanın saatını, necə dəqiqəsini, necə yeməkdən əvvəl, yeməkdən sonra necə diqqətli edir. Əsl həqiqətdə, yəni əsl həkim elə Allahdır. Əsl təbib Allahdır deyə bizə nəyin olar, nəyin olmazlığın O daha yaxşı. Məsələn, mən sizə tam səmimin bir sual verirəm. Hansı halda müraciət ediyəndə, sənə dərman yazanda sən etiraz edirsən ki, onu yox, bunu yaz. Misal olaraq, o mənim üçün faydalı yox bu. Yəni adətən qayda üzrə xəstə həkimin yazısına, onun yazdığı dərmana etiraz etmir. Ona görə də Həkim xəstənin sağalması üçün hansı dərmanın daha faydalı olduğunu bildiyi üçün Allah da bizim üçün hansı əməllərin fayda olduğunu daha artıqlaması ilə bilir. Diye biz də gərək o behişdə məskunlaşmağımız üçün, ora getməyimiz üçün mütləq şəkildə Allahın bizdən istədiklərini istədi şəkildə yerinə yetirməliyik. والسلام عليكم ورحمه الله وبركاته